Müddətli əmək müqavilələrinin maksimal müddəti və iş vaxtının artıq vaxta işə cəlb edilməklə bağlı əmək məcəlləsində dəyişikliklərin edilməsi istiqamətində hazırda işlər aparılır. Oxuaz xəbər verir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Mətin Kərimlinin sözlərinə görə, Azərbaycanda əmək bazarı üzrə göstəricilərin yaxşılaşması üçün təkliflər hazırlanır və aidiyyatı qanunvericiliyin təkmilləşdirilməsi də diqqətdə saxlanılır. Bu dəyişikliklərə bağlı layihələr sosial tərəfdaşlarla da müzakirə olunacaq. Hazırda işçi qrupunun 2019-cu il üzrə fəaliyyət planı hazırlanır. Planda qlobal rəqabətlilik hesabatı, iqtisadi azadlıq indeksi, eləcə də qlobal innovasiyalar indeksində mövcud olan indikatorlar, işə götürmə və işdən çıxarma praktikası, işçi işə götürən münasibətlərində əməkdaşlıq, əmək bazarı siyasətinin təsirliliyi, işçi qüvvəsində qadınların iştirak səviyyəsi, əməyin azadlığı, biliyə əsaslanan məşğulluq və s. əsasında aparılacaq işlər öz əksini tapacaq.